Qubada 6-cı alma bayramına start verilib. Uxazın bölgə müxbiri xəbər verir ki, bayram tədbiri Quba şəhərindəki Heydər Əliyev adına mədəniyyət və istirahət parkında təşkil olunub. Tədbir parkın qarşısında rəsmi açılış mərasimi və möhtəşəm paradla başlanıb. Parkın ərazisində qonşu rayonların da iştirakı ilə olduqca maraqlı sərgi və guşələr, rayonda yaşayan ayrı-ayrı xalqlara məxsus mətbəx nümunələri, almadan hazırlanmış müxtəlif növ təamlar, baxımlı kompozisiyalar nümayiş etdiriləcək. Eləcə də müxtəlif nominasiyalar üzrə müsabiqələr keçiriləcək. Tədbirdə Respublikanın populyar incəsənət ustalarının, eləcə də Quba və qonşu rayonların istedadlı ifaçılarının və bədii öz fəaliyyət kollektivlərinin iştirakı ilə konsert veriləcək. Ötən ildən fərqli olaraq bu il konsert proqramı gün ərzində davam edəcək. Bayram şənliyi axşam saatlarında möhtəşəm atəşfəşanlıqla başa çatacaq. Thank you.
Belə videoların davamlı olmağını istəyirsənsə, kanala abunə olmağı və videoları bəyənib paylaşaraq mənə dəstək olmağı unutma. Videomu izlədiyin üçün təşəkkürlər. Növbəti videolarda görüşənə dək.